Azərbaycan derbisində, əgər bunu derbi adlandırmaq mümkünsə, artıq məndə belə bir təəssürat yaranır ki, son illərdə bu derbi statusunu itirib. Deməli, bu dördüncü oyun baş tutdu. Əvvəlki 3 oyunda olduğu kimi, dördüncü oyunda da Qarabağ qalib gəldi, özü də böyük hesabla qalib gəldi. Beləliklə, 4 oyunun ümumi nəticəsi bu mövsümdə Neftçi üçün biabırçı oldu, açığı. 0-11. 4 oyunda rəqib qapısından bir dəfə olsun qol vura bilmədilər. Oyuna gəlincə komandalar əvvəlcə bir qədər ehtiyatlı başladılar. Amma getdikcə yavaş-yavaş Qarabağ sürəti artırdı, təzyiqi artırdı. Ona görə də hissənin ortalığında onların hesabı açması açığı gözlənilməz deyildi. Düzdür, Neftçinin müdafiə xəttindəki o səhvsiz oyunu da biz qeyd eləməliyik. Yəni, müdafiə xətti səhvsiz davranmırdı. Qeyd etmək lazımdır ki, vurulan hər 3 qol təkcə Qarabağın gözəl oyunun nəticəsi deyil, eyni zamanda Neftçinin müdafiə xəttindəki kobud səhvlərin nəticəsi idi. Birinci hissədə Neftçidə açıq üçün alınmırdı. Yalnız bir epizodda bir real qol şansı yarandı ki, ondan da Ramil Şeydayev bəhrələnə bilmədi. Fasilədən sonra Qarabağ təzyiqi getdikcə də artırdı. Yəni 3 qol və ən azı 6-7 real qol şansını qaçırtdılar. Yankoviç, Kadi, Andrade, onların zərbələrindən sonra gah qapı dirəyi, gah Rıza Cəfərov mütləq qeyd eləməliyik. Onun sevlər olmasaydı bəlkə də hesab daha böyük ola bilərdi. Və 3 qoldan sonra Qarabağ bir qədər rahatlandı, sakit oynamağa başladı və yalnız bundan sonra Neftçi qol vurmaq üçün bir neçə imkan yaratdı. Amma Ağdamlar ehtiyat əldən vermədilər və bu qonaqların realizəsi sadəcə olaraq həmin gün pis idi. Yəni, sonda 2 real qol vəziyyəti var idi, ondan da istifadə edə bilmədilər. Yekun darmadağın Neftçini və onun nazarkeşlərini sevindirmədi. Tək hesabla yox, çox təhlükəli rəqibinin qarşısında köməksiz qalmaları ilə də yadda qaldılar. Qarabağ 1992-ci ildən bəri 11 dəfə Neftçiyə böyük hesabla qələbə qazanıb. Yalnız bir dəfə 2000-ci ildə Neftçi Ağdamların qapısından 4 cavabsız top keçirmişlər. Qarabağ 6 dəfə 3 top, 1 dəfə 3 dəfə 4 top, 1 dəfə 5 top, 1 dəfə isə 6 top fərqlə Neftçini yenməyə bacarır. Neftçi 4 ildə rəqibinə qalib gələ bilmir. Son 2 ildə isə ümumiyyətlə xal qazana bilmir. Yəni, Neftçi rəhbərliyi düşünürəm ki, artıq düşünməlidir və çox güman ki, artıq növbəti mövsümün planını cızmalı da bu ölkə kimi yox. Qırqarçuqu gətirib və o cür futbolçularla düzdür, biz Samir Abbasovu tənqid edirik, amma ona qalan miras nədir?